Mən Kabulova Leyli, 1984-cü il 18 iyul tarixində Türkmenistanda anadan olmuşam. Ailəliyəm, iki kızım, bir oğlum var. Bildiyim və xatırladığım qədəriylə mən balaca olanda atam ailəsini, məni və anamı Azərbaycana gətirmək istəyib. Ancaq nənəm buna icazə verməyib. O, anam və atamın qarşısına şərt qoyub. Ya burada qalıb mənimlə bərabər yaşayacaqsınız, ya da nəvəmi qoyub bir dəfəlik gedəcəksiniz. Atam və anam da məni burada qoyub gediblər Azərbaycana. Bəlkə nənəmin kini keçib deyə bir müddət sonra isə onlar təkrar mənim üçün Türkmenistana gəliblər. Amma nənəm yenə buna icazə verməyib. Yadıma gəlir, o gün onları eşidib nənəmlə dalaşdım və küstüm. Yeməkdən imtina etdim, ac qaldım. İstədiyim tək şey anama qovuşmaq idi. Nənəm mənə həmişə zülm edib. O, anamı mənə unutturmaq istəyirdi. Anamı, atamı pisliyirdi. Mən bilirdim ki, bu yalandı. Çünki bilirəm axı, atam və anam məni götürmək üçün Türkmenistana gəliblər. Hətta nənəmlə dalaşıblar da. Əvvəl mən elə bilirdim ki, nənəm həqiqətən də məni sevdiyi üçün saxlayıb. Amma böyüdükcə anladım ki, o sadəcə olaraq məni qulluqçu kimi yanında saxlayıb. Əslində deyəcək çox şeylər var. Nə bilim. Yetimçiliklə və çox kasıbçılıqla böyümüşük. Açığı deyim, mən də atamı, anamı axtarmaq istəmişəm. Sonra fikirləşdim ki, deyəcəklər, yəqin pul üçün, kömək üçün axtarıram. Ona görə dayandım. İndi eşidəndə ki, bacım məni axtarır, çox sevindim. İnanıram ki, siz məni anamla, atamla görüşdürəcəksiniz. Burada çətindir sənəd düzəltmək. Mənə kömək edin, ailəmə qovuşum. Daha tək deyiləm, quş kimi uçmaq istəyirəm. Doğma bacım, qardaşım, anam, atam. Bilirsiniz bu nə deməkdir? Mənim ailəm var. Heç vaxt nənəmi bağışlamayacağım. Bizə bu ayrılığı yaşatdığına görə Allah da onu bağışlamayacaq. Axı, niyə anasız atasız böyüməliydim? Mən çox zülüm çəkmişəm burada. Ana, ata, tez bir zamanda sizə sarılmaq üçün Allaha dua edirəm. Ölmədən sizi görmək istəyirəm. Məni bağışlayın ki, bu illər ərzində varlığınızı bildiyim halda sizi axtarmamışam. Sizi çox sevirəm.